Bu ildən Azərbaycanda fermerlərə ilk dəfə olaraq bir dəfəlik əkin subsidiyası ödəniləcək. Bu subsidiya 2021-ci il ərzində salınan və ya salınacaq intensiv portağal, naringi, limon, zeytun, nar və fındıq bağlarına görə əkin subsidiyasına əlavə olaraq verilir. Elektron kənd təsərrüfatı informasiya sistemində bir dəfəlik əkin subsidiyası almaq üçün müraciətlərin qəbulu mayın 31-nə dək davam edəcək. Əkin subsidiyası vermək üçün, intensiv bağlar üçün müəyyən şərtlər müəyyənləşdirilir. Bu şərtlər əsasən tinklərin sayı ilə bağlıdır. Yəni, limon, portağal və narinci bağları üçün ən azı 1 hektarda 650 tinkin əkilməsi nəzərdə tutulur. Fındıq bağları üçün bu tinklərin sayı 330-dur. Nar və zeytun bağları üçün ən azı 450 tinkin əkilməsi nəzərdə tutulur və bütün bağlar üçün, intensiv bağlar üçün xarakterik olan daha bir xüsusiyyət bu bağların damlama-sulama sistemləri ilə təchiz olunmasıdır. Bundan başqa fındıq bağları üçün fərqli bir şərt müəyyənləşibdir. İntensiv fındıq bağlarına bir dəfəlik əkin subsidiyası yalnız o halda verilir ki, həmin fındıq bağları dəniz səviyyəsindən 200-1500 metr hündürlükdə olan ərazilərdə salınsın və nar bağları üçün əlavə müəyyənləşdirilən şərt ondan ibarətdir ki, şoranlıq dərəcəsi şiddətli, çox şiddətli, şoratəkin torpaqlarda və şoranlaşma dərəcəsi yüksək olan torpaqlarda salınmış nar bağları üçün veriləcək. Bitki növlərinə görə bir dəfəlik subsidiyaların məbləği dəyişir. 2021-ci ildə salınacaq limon bağlarının hər hektarına görə 11 min manat, portağal və naringi bağlarının hər hektarına görə 9 min manat, nar bağlarının hər hektarına görə 5 min manat, zeytun bağlarının hər hektarına görə 4900 manat, fındıq bağlarının hər hektarına görə isə 4400 manat bir dəfəlik subsidiya veriləcək. Bu bağlara görə həmçinin bağın salındığı ilk 4 il ərzində hər hektara 700 manat əlavə əkin subsidiyası da ödəniləcək. Bu şərtlərə uyğun gələn bağları il ərzində, 2021-ci il ərzində salmış fermerlər torpaq sənədlərini və müvafiq bağın yerləşdiyi coğrafi sistemin koordinatlarını elektron kənd təsərrüfat sisteminə, informasiya sisteminə daxil etməlidir və nəticə etibarilə əgər sənədləri daxil etməkdə, müraciəti formalaşdırmaqda hər hansı bir çətinlik çəkərlərsə, bağın yerləşdiyi ərazidəki dövlət aqrar inkişaf mərkəzlərinə və asan xidmət mərkəzlərinə texniki dəstək üçün müraciət edə bilərlər. Aqrar Subsidiya Şurasının qərarı 2021-ci il üçün nəzərdə tutulubdur və əgər hər hansı bir fermer, sahibkar bu qeyd olunan kateqoriyadan 6 bitki üzrə bağları yazda deyil, payızda əkməyə planlaşdırırsa, o da öz əkinlərini mayın 31-nə qədər bəyan etməlidir və elektron kənd təsərrüfatı informasiya sistemində xüsusi qeyd olaraq göstərməlidir ki, həmin əkinlər payız ərzində, payız aylarında aparılacaq və nəticə etibarilə may ayının 31-nə qədər edilmiş müraciətlərə görə subsidiyalar artıq monitoring prosesi başa çatdıqdan dərhal sonra veriləcək. Əgər əkinlər bağın salınması payız üçün nəzərdə tutulubsa, artıq onda əkin aparıldıqdan sonra monitoring həyata keçiriləcək və ilin sonuna qədər həmin subsidiyalar veriləcək. Fermerlər karta köçürülmüş subsidiya vəsaitindən ən azı 2 il ərzində istifadə etməlidir. Kartda 2 il ərzində istifadə edilməyən subsidiya vəsaiti qalarsa, bu barədə fermerə xəbərdarlıq göndərilir. Əgər xəbərdarlıq göndərildikdən sonra da kartdakı vəsaitdən istifadə olunmasa, o zaman növbəti dövr üçün fermerə subsidiya verilməyəcək.